Möhterem qonaqlar, dostlar, aqsaqqallar, ağabeyler, kardeş ve bacılar, her birinize Əhl-i Beyt cəmiyyəti tərəfindən hoş geldiniz deyirik. Ve xüsusilə bizim Bakıdan təşrif getmiş Hacı İlqar oğlu, İbrahim oğlu buradadır, qonağımızdır. Onlara hoş gelmişsiniz deyirik Əhl-i Beyt cəmiyyəti tərəfindən. Bu məclis Əhl-i Beyt cəmiyyətinin nəzdində fəaliyyət göstərən Əhl-i Beyt aşıqları forumu və həmçinin Zeynəb Qadınlar Birliği tərəfindən təşkil olunmuşdur. Və biz söhbətimizi çox uzatmadan Allahın kəlamına söz verilir. Hər zaman olduğu kimi məclislərimiz Quran-ı Kərimin Nurani ayələrinin sədası ilə açılır. Quran-ı Kərimi gözəl ayələrini tilavət etmək üçün möhtərəm qardaşımız Kərbəlayı Hikmət ağanı dəvət edirik. Bir salavat buyurun. Allahümme səllə ala Muhammed. Əuzü billahi minəşşeytanirracim. من كأس كان مزاجها
من الآن إلى قيام يوم الدين إن شاء الله.
Həmd olsun Allaha ki, bizlərə şuur verib, ağıl verib, dərk verib və belə bir ixtiyarımızda nemət qoyub. Həzrəti İmam Hüseyn əleyhissalamın bu nurani məktəbini dərk eləmək, anlamaq, yaşatmaq, əzadar olmaq. Həmd olsun Allaha ki, bizə bu tövfiqatı verib ki, bu mübarək, əziz cəmin xidmətində ola bilək. Əhl-i beyt aşıqlərinin, İmam Hüseyn əleyhissalamı sevərlərin bugünkü bu nurani məclisində iştirak edə bilək. Bir qədim obada gəlib günləri əziz qardaşlarımızla, bacılarımızla bir yerdə bu nurani əzadarlıq mərasimində üçün elə bu teatrın özü də, şəbihin özü də, bunlar hamısı həm də bir əzadarlığın müxtəlif formalarında iştirak edəyək. Mən Allaha şükür deyirəm, Allahdan istəyirəm bizlərə bu böyük nemətin şükrünü yerinə yetirməyi nəsib eləsin inşallah. Gözəl gün, yəqin ki, təqdimat olacaq biz Bakıda da müxtəlif vaxtlarda bu əziz qardaşlarımızın təqdimatlarını görmüşük, ümid edirəm bu günlərdə çox uğurlu təqdimat olacaq. Mən təşəkkür edirəm bizi bugün bu gözəl tədbirə dəvət elədikləri üçün bütün əziz qardaşlarımızı, dəyərli ruhaniləri, xüsusən Hacı Rasim qardaşımıza təşəkkür edirəm. Çox məmnunam bugün illərdir tanıdığım, 25 ilə yaxın tanıdığım bir neçə dəyərli ruhani qardaşlarımızı burada görmək, xüsusən də Hacı Rizvan əziz qardaşımızı. Və çalışacağım müxtəsər giriş olaraq, niyə üçün bugün həm də gözəl təqdimat olacaq. Həzrət İmam Hüseyn əleyhissalamın nurani məktəbini anlamaq üçün özümüzə ilk olaraq bu sualı verməliyik ki, bu məktəbin, bu hərəkatın əsas hədəfi nədir? Ali hədəfi nədir? Strateji hədəfi nədir? Yəni, İmam Hüseyn əleyhissalam lənətli Yezidə beyyət təklifinə niyə imtina edir? Niyə Məkkəyə tərəf yola düşür? Niyə Məkkədən Küfəyə tərəf dəvəti qəbul edir? Bütün bu proseslər boyu, yolda Kərbəlada qalmaqları, Kərbəlada baş verən bütün o hadisələr, bütün o müsibətlər ki, biz onları yada salırıq, anırıq, ürəyimiz ağrıyır. Bütün bu böyük, böyük bəşər tarixində bu cür baş verən hadisələr çox az oldu ki, insanlar əsrlər boyu onu xatırlasınlar. Xatırlananları var. Misal üçün, bəşəriyyət bilir ki, Həzrəti Adəm əleyhissalamın tarixdə bəşəriyyətin ilk vaxtlarında bəlli hadisələr olub, sonra necə olub və s. Bəşər bilir ki, Həzrəti Nuh əleyhissalamın hekayəsini bilir, qissəsini bilir, amma xatırlayır, məlumatı var. Həzrəti İbrahim əleyhissalamın o mübarək nurani qissəsini bilir, bayram kimi də qeyd edir. Həzrəti Musa əleyhissalamında, Həzrəti İsa əleyhissalamında və bir çox tarixdə tarixi hadisələr var, Peyğəmbərimizlə bağlı və s. Amma tarixdə, bəşər tarixində insanların iki ay xatırladıqları və bununla əlaqədar əzadar olduqları və bununla əlaqədar bu məktəbi həm əqli, həm şuurla, həm emosional, həm sevgi ilə, həm dərk ilə hamısını birgə yaşatma bir dənə Əba Əbdullahın, bu Əhl-i Beytin Əba Əbdullahın aşurasını xatırlamasındadır. Başqa belə bir nümunə yoxumuzdur. Bütün başqa tarixlər nəhayətən biz Həzrət İbrahim Əleyhissalam Qurban Bayramı günü xatırlayırıq. Bir dənə güc sındıran bir insandır. Allaha bəndə olmaq üçün hazırdır fədakarlıq eləyə. Bəli, biz bunu hər il bayramda qeyd edirik.
Və bu hadisələr çox olub. Bəşər tarixində qəhrəmanlıqlar çox olub. Çox-çox böyük qəhrəmanlıqlar olub. Bəşər tarixində az olmayıb ki, az sayda insanlar böyük sayın qarşısında diyanalar. Bu cür hadisələr razı olmayıb. Amma bu bir sıradan bir qəhrəmanlıq kimi xatırlanmır. Çox fövqəladə fərqli bir mahiyyəti var. Fövqəladə fərqli bir mahiyyəti var. Və bu sualı hər kəs özünə verməlidir. Bunu da qeyd edib keçək o əsas hədəfə. Və nə xoş olsun xalqımıza, xoş olsun dünyanın hər yerində yaşayan azərbaycanlıların halına. Azərbaycanlıları neylə tanımaq olur? Məhərrəm səfər əyyamını ehtiram edirlər. Toylanırlar. Dünyanın harasına gedir, fərqi yoxdur. Rusiyyətinə gedir, Avropasına gedir. Dərbənddə olsun, əziz borçalı elində olsun. Buradakı siz əziz, ara gedirsiniz, gedin. Bu namaz qılmaya bilər, unuda bilər bu ənənəsini. Orucdan xəbərsiz ola bilər, başqa vacibatlardan xəbərsiz ola bilər. Amma İmam Hüseyin əleyhissalamla bağlı o məhəbbət, o bağlantı buna ana südü ilə keçir. Azərbaycanlı insanının kimliyində əgər tərif vermək istəsək, əgər definisiyasını vermək istəsək, əgər kimliyini izah eləmək istəsək, gün məntiq elmində nəyəsə tərif verəndə, definisiyasını verəndə, nəyəsə apridilenyasını verəndə, tərifini verəndə keyfiyyətlər, xüsusiyyətlər sayılır. Misal üçün, su ilə bağlı deyirlər ki, bir dənə mayədir ki, 100 dərəcədə qaynayır. 100 dərəcədə qaynayır. Əgər Azərbaycanlı insanının tərifini, definisiyasını vermək istəsək, orada qeyd edəcək başqa xüsusiyyətlərin içində ən fərqləndirən xüsusiyyəti də bu olacaq ki, bunlar Həzrəti İmam Hüseyn əleyhissalamı sevənlərdir, aşura tanıyanlardır, aşura qeyd edənlərdir, Məhərrəm səfər gəldi, bunlar əzadar olanlar. Bu qədər böyük bir dənə iftihar olunmalı məsələmiz var. Ailə hədəf, bu məktəbin bir ailə hədəfi olub. Həzrəti İmam Hüseyin əleyhissalamın məktəbinin bu cür yaşanmasının, bu cür qəlblərdə olmasının hamısının səbəbi o ailə hədəfdir, o strateji hədəfdir. Ailə hədəf İslamın din olaraq əhyası olub. İslamın din olaraq diri saxlanması olub. Həmən hədəfdir ki, Qədir Xumda Peyğəmbərimiz Allahın əmri ilə Əmir-əl-Möminin vilayətini elan eləmək ilə din kamala çatdı, neymətlər tamamlandı, Allah İslamı din olaraq bəyəndi. İndi həmən Əhl-i Beytdən olan Hüseyindir ki, Aşurada qanının hesabına qiyamət gününə qədər bu dinin diriliyini siğortalayır. Böyük uləmadan biri, burada yada da salmaq olar, Ayətullah Sabiri Həmədani 90-cı illərin ortaları idi. Bakıda elə təzə-təzə qamı namaza başlayan vaxtlar idi. Bərpa olurdu yeni-yeni. Biz bir gün böyük alimdir, böyük, indi də dünyanın önəmli alimlərindən biridir Ayətullah Sabiri Həmədani. Buna dedi, axı bu nə olacaq, bunun axırı nə olacaq, insanlar hələ namaza gəlmir, oruca gəlmir, bu necə olacaq, dedi, siz narahat olmuyor. Bu məmləkəti, bu toplumu, bu insanları Əbəlfəz adası qortalayır. Bunlar bir gün mütləq Əbəlfəzin əlindən tutur namaza gələcəklər. Bunlar bir gün mütləq Hüseyin Hüseyin deyə imanlarını bərpələyəcəklər. Cəmi bir neçə onu keçir. Müqayisə olunmayan dərəcədə insanların bu məktəbi yaşadılmasını görürük. Ailə hədəf, aşuradakı ailə hədəf həmən o hədəfdir ki, Qədir Xumda əgər elan eləməsəydi, din kamil olmayacaqdı. Aşura günü o vəziyyət yaranır ki, Həzrəti İmam Hüseyin əleyhissalam əgər özü və əzizləri qanını tökülməsəydi, İslam olaraq mövcud olmayacaqdı.
Necə Bədrxunda o elan olunmasaydı Peyğəmbərimiz öz vəzifəsini yerinə yetirməmiş olardı bu cürda burada. Bunlar çox önəmli məsələlərdir. Və Peyğəmbərimiz deyir ki, Hüseyn mənləndi və mən də Hüseynlənəm. Bəzi cahillər deyirlər, siz yığışırsınız, bir əziz bildiyimiz Peyğəmbərin nəvəsini yad eləmək yalnızca, da indi nəvədir də olub, məsələ bir baba və nəvə məsələsi deyil. Əgər Hüseyn mənləndi deməklə bitseydi, çıxardı ki, bəli, bu bir dənə fiziki bağlılıqdır, bir dənə genetik bağlılıqdır, bir dənə nəvə baba məsələsidir, bir emosional mövzudur, bir ürək ağrıdır da Peyğəmbərimizdir, bu da nəvəsidir, bununla belə elədilər. Amma Peyğəmbərimiz deyəndə ki, mən də Hüseynlənəm, məsələ başa düşülür, məsələ əqidə mövzusudur, məsələ dəyər məsələsidir, məsələ Allah huzurunda olan bir nurların vəhdəti məsələsidir. Yəni Hüseyn Peyğəmbərimizin gətirdiyi beysətin o ali dəyərlərinin şagirdidir və Peyğəmbərimizin götürdüyü o məktəb və Peyğəmbərimiz aşura ideallarının yaşadan bir insandır. Yəni burada olan burada var, orada olan orada var. Və dinin əhyası üçün, dinin diri qalması üçün Peyğəmbərimizin əzizi olan Həzrət İmam Hüseyn əleyhissalam neyi var fəda edir? Əbəlfəzini verir, Ələsxərini verir, Ələkbərini verir. Kimi var verir? Zeynəbini əsir tutməsinə qədər hazır olur. Hansı toplumdur? O toplumdur ki, o toplum qızlarını torpağa tapşırırdı. O toplum ki, qələm əli tutan 5-6 nəfər adam var idi. Bir əlin barmağının sayı qədər yazı pozu bilməyən bir Məkkə toplumuna din götürmüş bir Peyğəmbərin Əhl-i Beytinin nümunələrindən biri olan Həzrəti Zeynəb torpağa qızları bastırırdılar. Ar bilirdilər qızların dünya gəlməsinə. Görün bu toplumda nə qədər dəyişiklik baş verir. Bu toplumda Zeynəblər yetişir və gəlir zalım sarayında zalım onu əzmək istəyəndə və Əhl-i Beytin müsibətini öz uğurları kimi təqdim eləmək istəyəndə ki, gördünüz Allah neylədi? Baxın necəsiz, nə günə çıxdınız? Deyir, ma raidu illə cəmilə. Biz gözəllikdən başqa heç nə görmədik. Hanım Zeynəb salamullah aleyha estetikada, gözəllik şünaslıqda bir dənə inqilab eləyir. Ona qədər gözəllik tanıma var və Həzrəti Zeynəbdən sonra gözəllik tanımada bir dəyişiklik var. Həzrəti Zeynəb salamullah aleyhə deyir ki, gözəl olan Allah üçün, onun gözəl bəndəsi Hüseyni ən gözəl insanlarıyla, ən gözəl surətdə, gözəl Kərbəlada, gözəl Aşura günü, ən gözəl surətdə nələri var fəda ediblər. Və bundan gözəl nə ola bilər? Hanım Zeynəb salamullah aleyhə bizə öyrədir ki, Allaha bəndəlik gözəlliyin özüdür və bu yolda fəda olmaq gözəlliyin özüdür. Hansı toplumda? O toplum ki, Peyğəmbər bir neçə on ilə onları qaldırdı, yazı yaza bilmirdilər. Qızları torpağa bastırırdılar. Öyündükləri at idi, rəcəzdimi idi, savaşırdılar, dava edirdilər, öyündüyü məsələlər bunlar idi, bunlar gəlirlər Rumla İran kimi zamanın böyük imperiyalarına meydan oxuyurlar. Həmin o Peyğəmbərdir. Amma Aşura bizə öyrədir ki, zahiri dindarlığına bir şey olmaz. Zahiri dindarlığına toplum o hala gəlib düşər ki, mənəvi tənəzzül baş verən bir gün gələr Əbədullahın başını kesməyinə qədər gedər. Bəsirət olmalı, şuur olmalı, dərk olmalı, agahlıq olmalı və çox önəmli məsələlərdir. Və biz ən mühüm mövzu budur ki, Aşuranın bu ali dəyərini unutmayaq. Dinin əhyası, roza deyənlərimiz,
əziz məttaqlarımız, günləri bilirəm burada, çox əzizlərimiz var. Azərbaycanda da, Bakıda da çox böyük xidmətlər var. Əziz Hacı Mehdi əzizimiz, Hacı Hikmət əzizimizi gördüm. Yəni, digər əzizlər də var, inşallah günləri görəcəyik, ziyarət edəcəyik. Bizim əziz İslam məttaqları, İslam zakirləri, İslam şairləri, Əhl-i Beyt zakirləri, Əhl-i Beyt məttaqları, Əhl-i Beyt zakirləri diqqətli olmalıdır. O məzlumiyyəti açarkən onun dinin əhyası üçün olduğunu bəyan eləsinlər. İnsanlar bu məclislərdən azadəlik ruhiyyəsindən, insanlar bu məclislərdən özlərini tapmaq ruhiyyəsindən çıxsınlar inşallah. Və Həzrəti İmam Hüseyn əleyhissalam bütün İslam ümmətinin dəyəridir. Bütün müsəlmanların dəyəridir. Bütün müsəlmanların əziz bildiyi bir insandır. Və xoş olsun siz əzizlərin halına ki, bunu bu cür gözəl şəraitdə, bu cür gözəl vəziyyətdə bir gün yaşadırsınız. Bu günlərdə elə mütaliə eləmək fürsətimiz oldu ki, elə dəyərli ruhanilərin birinin çıxışlarında gedib ki, 7-ci əsrdən İslam gələn bir torpaqdır. 7-ci əsrdən Həzrəti İmam Hüseyn əleyhissalam yada salınan bir torpaqdır. Xoş olsun belə bir torpağın qalına. Və biz bir günün həsrətindəyik. Aşuranın ən böyük mesajlarından da biri ümiddir. Ümid. Biz ümidli bir toplumuq. Bizlər müntəzir bir toplumuq. Zəhra balasının intizarındayıq. Zəmanə sahibinin intizarındayıq. Onun gəlişinin həsrətindəyik. Buna əminik, inşallah, bəşəriyyətin bütün potensialını bizə çıxarda biləcək bir insandır. Və böyük günümüzdə hər yerdə bu ruhiyyə artmaqdadır, İslami kimliyi artmaqdadır, İslamın bayrağı ucalmaqdadır. Allahdan istəyirik bizlərin hamımıza, Allah da Allah nəsib eləsin inşallah, aqibətimizin xeyirli olsun, bir neçə dualar eləyə inşallah. Allahım dillərimizi Hüseynə ilə, gözlərimizi Hüseynə ilə, yaşayışımızı Hüseynə ilə, aqibətimizi Hüseynə ilə. İnşallah mən bir daha təşəkkür edirəm bütün dəyərli burada Gürcüstanda gerçəkdən böyük xidmətləri olan çox dəyərli ruhani əziz qardaşlarıma, bizim fəhrimizdirlər, bizim əzizlərimizdirlər və biz qəlbimiz həm də buradadır. Burada sizin uğurlarınız bizim fəhr yerimizdir. Allahdan istəyirik, siz əzizlər həmişə işlərində Allahın xüsusi inayəti olsun və Allah Taala inşallah bütün zəhmətlərimizi, xidmətlərimizi dərəcəyə qəbula çatdırsın inşallah. Təşəkkür edirik, çox gözəl bir xütbə idi. Və çox gözəl dəyərli nöqtələr idi. Ağanın salamatçılığına, möhtərəm alimimizin salamatçılığına bir salavat buyurun. Allahümme səllə Muhammed, Ali Muhammed. Artıq əsas nöqtəyə yaxınlaşırıq. Bu Cəfəri Müminun və Kövsər qrupunun birgə təşkil etdiyi Qəlb qəhrəmanı Zeynəb adlı tamaşadır. Bu qrup həmin qruplardır ki, möhtəşəm gecə naləsini oynamışlar və siz onu görmüşdünüz. Və biz o tamaşanın başlaması üçün artıq həsrətdəyik və artıq başlamasını istəyirik. Buyursunlar, bir salavat buyurun.
bağışlayan ve mehriban Allah'ın adıyla. Bugün, bu geceler yine de raviler sizin görüşünüzdendir. Bugün sizinle tarihin kanıya taşınmak süzülen istirahat ve acı dolu bir ömür sayfasını beraber hedeflemek istedik. Öyle bir ömür sayfası ki burada kayıt olmanları fesim etmek dilimiz için çok acizdir. Allah Resulü'nün ilk kız Ali Hanedan atasının ziyneti, Fatime ruhunda kalbinin numunesi, Hasan ve Hüseyin'in dert ortağı, mübarize meydanında silahdaşı olan hanım Zeynep, o gece çok dertli ve üzgün idi. Gecenin karanlığında bütün güsse ve keder perdeleriyle o kadının evi üzerinde sükut salmıştı. Yarı karanlık otardı. Artık aylardır ki tenhalık acısı yaşayan Zeynep-i Kubra dört divar sıkıntılı mentebesinde hayatın son anlarını yaşayırdı. Her şey o kadına doğma olan bir dünyada, o dünya ki anasının mehriyesi her an ona yaklaşmandayken hanım Zeynep ölüm meleğini an be an, dakika be dakika gözleyirdi. Mezlum Zeynep, tamam Zeynep. Hayat Zeynep'i çok çetin imtihanlar basın. Yaşındayken, beşken, önce Resulullah'ı, babasını itiren Zeynep, de kısa zaman kesiğinde Medinelilerin hıyanetinin kurbanı oldu. Atası Ali'ye karşı haksızlık ve zulüm o balaca körpenin kalbini dağa döndürünce, anası Zehra'ya karşı kalkanlar hayatının son anına kadar Zeynep yüreğine sağlamaz yara vurdu. Zehra'nın kapısı yandırıldı. Ya Muhammed'a, ya Muhammed'a feryadı ile Allah Resulü'nün reyhanesi öz evinde, beni öz evinde kapı arkasında sıkılarak kaburgalar sındırıldı. Sinesine mismar sancılarak betninde böğsünü sidk oldu. Bununla kifayetlenmeyen azgın tayfa peygamberin bu selediği Zehra elini hançerin saplağı ile ile sındırdılar ki Zehra ömrünün sonuna kadar kulutu yanlı bir eliyle tutabildi. Zehra'nın yüzüne zerbe vuran sani körpe kalbini ele odladı ki gece karanlığında anasının mezarı üstte her gece gelen o fidan yalnız üzük
yaran anam, gözüne serme sebebinde kan dolan zehram deyip anasına okşanır. Zehra'dan sonra Ali'ye, anamız Ali'ye karşı vefasız ümmetin bu haksızlık. Allah şiirini yiyip ölmez doğumuna çevrilince nihayet beşeriyetin en bedbel şahsları Ramazan'da Kadir gecesinde onun sakalını başının kanı ile kırmızı kana boyadılar. 3 gün yatakta kalan Ali'nin solmuş benesi Zeynep'in kalbini kebap edince müminlerin ağasının rahmet dolu hayatının son veregini bir övlad olarak gözyaşlarıyla kapadı. Ehlini öz vesiyetine esasen aileye yakın bir neçe neferin müşayetiyle gece vakti defnederken Zeynep-i Kübra o yakınlar içinde Şam kimi eriyen tek kadın Ali'ye Fatime feryadı tutan son şahsiydi. Bununla da bitmedi. Çok az bir zaman keşfinden sonra Vahabiye öz siyasetine sadık olan Hasan'ın müçtabağını öz hayat yoldaşını elleriyle zehirledi. Zeynep, başı belalı Zeynep, İmam da senin ağırlarından nece doğrandığını yalnız bir Allah bilirdi. Zeynep, İmam Hasan'ın ciğerler ile parçalanmıştı ki Fatime Batısa peş peş kan rahmalarıyla can verdiği anda gözlerini Zeynep'e dikerek dedi, bacı, bağrım kan oldu, ciğerim parçalandı bacı. Diyerek Zeynep'in dizler üstte çaldırarak o parmağın nereye çekti, terk etmek çok çirkindir, çok çirkindir. Raviler, size vurdum. Hanım Zeynep, Kerbela'da öz sözlü, kimen güzelliğinden sevabı şey görmedi. Ama El Yeşber'den sonra Kasım, Zeynep'in iki oğlanları Övün ve Cefer. Babaca El Yesber kardeşi Efendimiz ve en nihayet ağam Hüseyin Aleyhisselam bu anları o günleri yaşama Zeynep için ne kadar da çetin. Canım sevim.
Ben sizin için çok narahatım lan. Niçin vakti bir şey değilirsiniz? Belki, belki bizi hazırlıyor. Bir söz söyle hanım. Hayatın bütün keşmekeşlerinde Allah'a sığınmak meram oldu. Bir an bile olsun ilahi hayatı unutmadı. Şükür olsun alemlerin rehb olan Allah'a. Bunlar benim talihimdir ümre. Yatakta gördüğüm miski, aciz kadın, yetti kardeş bacısı Zeynep. Oba çekil, kardeşler ona sevgi gayrı göstermen için birbiriyle yaşardı. Bugün kimsesiz tenha otakta can verir. Bu yatakta gördüğüm kadın elli ailesini yakınır. Zengarimin sevincidir ümre. Tenha kaldı çok acımam. Benim kanım. Şu yüreğimi parçalamayın. Ben babam Resulallah, atam Ali, anam Zehra, yedi kardeş balası. 14 kardeş balası itiler, kendine dağlar çekilmiştir Zeynep'e. Hayat, bütün azizlerimi çok sert, acı hayaletlerle benden aldı. Sen ne düşünürsün ki Zeynep'im, polisler onu bu anında tek bırakardı. Koyardım Hüseyin'im Zeynep'in can veren zaman tenhada. Hasan'ın benim çelim alındı tek bırakardı. Oh,
yaşayacağımda alemin madem tuttuğu musibeti, insanlık tarihinin ızgarası olan Zehra şehadetiyle böylece tamamlandı. Bir körpelerinin kefene bükülmüş, analarının pak leşiyle ayrılması, doldurur. Kefene bükülmüş analarının pak leşi, analarının pak leşiyle ayrılması, ah gururlu eleğini, insanlığın gametini sındıran bir musibete gerk etti. Körpe fidanları ile eli, tabutun yanından çok çetinliğiyle ayrılabildi. Hasan, Hüseyin, Ümmü Gülsün ve nihayet Zeynep intihasız ana kucağından ayrıldılar. Bir ana kalbi, bir ana nefesi, bir ana heraretine ihtiyaçlı iken onlar Zehra tek anadan ayrılırdılar. Bu sehnenin nece ağrılı, nece acılı idi. Herkes baş başa verip ağlaşan körpelerin solgun simalarını görmemeyi için başını aşağı dikmişti. Hüseyin'in nalesi ise tekçe canlı alemi değil, gözde görünmeyen cansız tebiyetinden acı gözyaşlarına gark etmişti. Bu musibete sanki hayat dayanmıştı. Yalnız intihalsız akıllı gözyaşları ve hönkürtüler hayat mevcutluğunun göstericisiydi. Herkes çökmüş vücutla kalp dallayan bu sahneye yandırıcı gözyaşları akıtmakla kifayet verirdi. Ali de aciz ve çaresiz fidanlarını bile görüp ele bir feryat, bir hıçkırtı ve dağlı kalbiyle nese söyleme istedirdi. Üzünü hanım Zeynep'e tutup gözleriyle ele bir işare vermek isteyirdim. Hanım Zeynep bu işareden özüne bir istikamet götürdü ve hemen an Hasan, Hüseyin, Ümmü Gülsün yanıma gelin. Yanıma gelin. Bundan sonra size gemli ana yüreği, ananız benim Zeynep, yanıma gelin. Hazreti Ali işare verip aileye yakın bir neçe sahabenin köleğiyle hanımın meşini yerden kaldırdılar. Bu feryat, bu acı, bu nane sesleri evi öz kargı esasına bürüdü. Ah, bu nece acılı sahne, bu ne gemli akışlar, buna nece dostum, nece dostum, bu balaca fidanlar. Sizlerden soruşuyorum. Siz değil,
bu haber bu hesaplara nece dönsün? Oh.
Thank you.
bacın kurban başın hadi Hüseyin vay Hüseyin vay bacın kurban başın hadi Hüseyin vay Hüseyin Rəşadət, şücayət şahı haqdasın. Bacını bu tənha otaqda can verərkən, yedi qardaşlar biri yanında olmazmı? Atam Əli məni sənə əmanət vermişdi, Əbbas. Ey bəni Haşimin nurlu ayı, İndi niyə yoxsun? O gün Hüseynin fəryadı bacım Zeynəbin qəlbində
Dertini eydi əbər fəz Bilim sındı qardaş deyərdər Bacım Zeynəb Niyə ölmədi Hüseynim atını bilib Nəhər qəmiyə çatdı Gözlədi Əba Əbdullah Sənin nəşriyyətinə Amma Hüseynim Əli boş qayıtdı Qarşısına mən çıxdı Daha qardaşım Hüseynim Atını saxlamağa kimsəsi qalmamışdı. Özüm sərvan oldum atına. Səni xəbər aldım, Əbbasımı xəbər aldım. Qardaşım Hüseyn, Abbasından başım sağ olsun bacı.
annen sana salam olsun. Ey Ebu Abdullah! Abdülfat! Seni necə yaraladılar? Seni necə yaraladılar Əbəl Fəhd? Heç bir düşmən səndən döyüşməyə ürək eləməzdi Əbəl Fəhd. Döyüşdə sənə yaxın gəlmək, sənə qalib gəlmək mümkün deyildi. Yəqin ki, sənin aməhcəsini öldürdülər Əbəl Fəhd. İndi benim yürüldü Əbəl Fəhd. İndi benim yürüldü Əbəl Fəhd. Sən benim vuran qulum. Heybeleri kim koruyacak Əbəl Fəhd? Kim koruyacak? Sensiz ben ne diyeceğim Əbəl Fəhd? Əbəl Fəhd! Niye ağlayırsan Əbəl Fəhd? Yoksa yaraların sen ağrıdır Əbəl Fəhd? Can veririm. Ve sen kimin dizler üstünde can vereceksin işte. Sinemüs dedin can, hoş
شهر به شهر گسترده و در نهایت یزیدین ظلمندن آزاد بود مدینه دندر خانم زین باقیان گزدره کدن مدینه در بیری گرده قرقشنه سوشده بیری گرده بوگونه سوشده بیری گرده صاحبینه سوشده بیری اتاسنه سوشده اما خانم هرکسه بی تسرده بیده هرکسه بی سوزده خانم زینه بیر نفرین گمشنه چوه آجده کادو بما نه جواب درسن başımı bedelinden ayırdılar.
düşmez sol koluna saldırma. Yine hecalet çekmemek için Rümeyya'ya su götürmek için sutuluğunu dişleri arasına götürüp kıymelere terör tele serken düşmen ohu sağ gözüne saçtı ana. Enbazım yere yıkıldı ana. Sutuluğu yere dağıttı. Kerbela'nın peşine çığırdı. Bibi kurba, benim aslı baba, benim yasemen gülüm, nazlı rükeyye. Zeynep sana feda olsun, nazlı baba, nice bir ahirden. Emanet versin. Ama onun babası bibisinin kucağında can versin. Ama bibi ona çare tapıp bilmesin. Allah bu hanım bana hanım babamda can verir. Balanın bedenine dikkat eden de kamçı zerbelerinde açılmış yaralı gören de bibisi gece alışıp yapmadı. Güzünden sonra Hüseyin'in nazenin balasının bedenini bükmeye ah gefen tapabilmeyen mecrasına bükmedi mi? Öz elleriyle balasını mezara koyan gibi nece kanatlaması nece rükü.
ateş getirdim. Buyurun. Teşt ömre. Teşt edin kardeşim. Hasan beni hatırladın. Bilirsen mi? Zehir kardeşim Hasan. Ciğerini hisse hisse yiyip parçaladı. Teşte dudağının kırağından tökülen kan damlalarını görende bacısı Zeynep niye ölmedi? Zehrin təsirindən yavaş yavaş kardeşimin rengi sararıb, bənizi soğudu. Alnında muncuqlanan soyuq tər damlaları hər an kardeşimi məndən bir addım uzaqlaşdırdı. Bir bacıya necə ağırdı kardeşi gözünün önündə canlı belə. Bilirəm xanım, bilirəm bir bacı üçün necə çətindir ki kardeşi gözü önündə canlı versin. Həm də bu kardeş Zəhra sinəsinin gülü, peyğəmbər qəlbinin sevinci Həsən kimi bir kardeş ola xanım. Onun bir nurani siması gecə ibadətinə qalxdığı zaman qaranlıq otağı nura qərq edər. Gözəl əxlaqı, xoş siması onu ilk görən hər kəsi vali edərdi xanım. Həyatının son günü Həsənin məndən teşt istədi. Səbəbin soruşanda onu tək qurmaq istədi. Otağa daxil olanda qardaşımın bənizi soğumuşdu Həsənimi. Tabətsiz halda ətağın qırağına çökərək qalmışdı. Birdən nəzərim ona verdiyim teşdə düşündə yerə çöktüm. Ciğer parçalanmıştı. Zehrin təsirindən ciğer ağzının qırağından qan noktaları ilə tükülmüşdü. Teş qanla dolu idi. Nəzərlərini qaldırıb dudaqlar qanlı olan qardaşıma baxdım. Alnında soyuq tər damlar ilə dolmuş Həsənim. Susub baxışlarını aşağı indirdi. Aman Allah, mənim Həsənim, Həsənim. Şəgəyə yandı dudağım, dilim otlandı bacı. Şəgəyə yandı dudağım, dilim otlandı bacı.
dilim odlandı bacı Zeynep. Ciğerim halelerim zehir doğrandı bacı, doğrandı bacı. Kıldı esman beni bir çare zehir ile şehir. Kıldı yarın parlanı zehir ile doğrandı bacım, doğrandı bacım Şehadet veririm, Allah'tan başka Allah yoktur. Babam Muhammed, onun mebudu Resul-i Zeynçisidir. Atam Ali, onun velisi, ilk imamdır. Anam Fatime, imametin ilk şehidi. Kardeşim Hasan, Hüseyin, cennet çobanlarındır. Ağasıdır. Salam olsun ya Resulallah. Senin gelişin Nebi gözünü nurlandırdı. Salam olsun sana. Başı parçalanmış müminlerin emiri Ali. Salam olsun sana, üzü göğermiş hasret Munis'in olan. Salam olsun sana, benizi sunmuş Hasan'ın. Salam olsun sana, kanına bulanmış Hüseyin'in. Bilirdim ki Zeynep, can veren zaman. Salam olsun ey pak adlandırdığı
حال اوا محرمی خانم زینب آرو به اجمار صورت شمشهرنده دنیاسم دهشته اونو آنسه زهرا کمی aile bir neçe yakın şahsin ehatesinde ile Şam şehrinde defnettiler. Zeynep'in gömgünümün yoldaşı adın oğlu Dilezberi sözbaşı Hüseyin. Mən ki sənə yaman gündə vacıydım, sən də gəl ol yaman günə, qardaş. Hər kim istər, bəzmidə bir fikirləsin. Bu gecə, bax beləcə xanımı yad etdik. Qəm qəhrəmanını bir ucalı sələvat ilə zikrələsin. Qəm qəhrəmanı tamaşasının senari müəllifi Əbülfəz Bünyadov və mən istəyərdim ki bu gözəl tamaşamızda iştirak edənləri səhnəyə dəvət edəm. Tamaşanın rejissoru Aytən xanım Şərifova. Xanım Zeynəbin qocalığını səsləndirdi bizim Gülnarə Əliyeva və obrazı oynadı Fatimə Məmmədova. Xanım Zeynəbin cavanlığı bizim yenə də Aytən xanıma özlərinin təşəkkürümüzü bildirdi. Mən dəyərli raviləri dəvət etmək istəyirəm. Əziz qardaşım Əkbər Hüseyni. Daha bir ravimiz Vüsal Hüseyni tanışdırmışlar. Ümrə obrazını oynadı Lalə Kərimli. Buyursun qarşı. Ümrə mənim Əbəl Fəzanasının obrazını yaşadı Vüsalə Cəfərova. Ümrə Gülsün obrazını yaşadı Samirə Ədrisizadə. Doğrudan da əsir obrazını oynamaq hər adamın işi deyil. Mən əsirləri bura dəvət edirəm. Safra xanım, Dolçiyeva, Aytaç xanım, Dinara xanım görsünlər. Qəhvə obrazını elə bu gözəl diyar gözəl balası Nəsib ova Fatimə balamız qəşən yaratdılar inşallah. Onun sözlə İslamın obrazını yaşadı Fuad Nəzərli qəşən qalmışdılar. Babəl Həvayic Əbəl Fəzalan obrazını inanın ki həm yaşadı həm yaşadı Mahir Ağari. Döyüşçülərimiz Müslüm, Fuad, gözəl qardaşın Cavad buyursun. Buyursun dəyərli qardaşın Nicad. Gözəl almışlar mən inşallah xarş edəm. Bu almışlar təbii ki Əhl-i Beytin məktəbinədir. Bugünkü gündə rozələri Azərbaycanımızın, artıq Azərbaycandan da kənarda sevilən dəyərli Roza xanımız Kərbəlayı Hikmət Cəfəri gözəl almışlar gəlsin. Aziz dəyərli qonaqlar, çox üzr istəyirəm hər birinizdən və bizim layihəmizin rəhbəri Kövsər İlahi Nəğmələr Qrupu və Cəfəri Muminun İlahi Nəğmələr Qrupunun birgə təşkil etdiyi sizin bu məhəbbətlə sevə-sevə baxdığınız bu tamaşanın layihə rəhbəri bizim dəyərli əzizimiz, qrupumuzun rəhbəri və Dağıstanın əməkdar incəsənət dalımı Hacı Mehdi Dərbəndi.
inşallah. Allah var eylesin. Nasıl geçiyor? İnşallah ben hem o hünerde hem tamaşa boyu öz güzel müşahitçiyle, müşahitiyle hamımızın kalbini fetheden tabii ki müşahitle değil, Azer Kurbanov özlerine teşekkürünü bildirdim. Müntezir tiyatrına, konser ilahi nağmara grupuna, müminin grupuna özlerine teşekkürünü bildirdim. Işıkta bizim diye çeken kardeşimiz Sahil ve onun emektaşlarına özlerine teşekkürünü bildirdim. Ve ses rejissörü eyni takdirde Nuriyev Cavide bir daha özlerinin teşekkürünü bildirdim inşallah. En büyük teşekkür siz konaklarsınız, değerli vaxtınızı. Bilmirik necə bunu təqdim elədik. Bilmirəm xoşunuza gəldi, ola bilməz ki xoşunuza gəlməyə. Mən sizin hamınıza dəyərli təşəkkürümü bildirirəm. Çox sağ ol deyirəm. Aytən xanım, Allah sizdən razı olsun inşallah. Ve Gürcistan'dan bizim dəyərli səs döyüşlərimiz, dəyərli qardaşımız, Elşan qardaşımıza da gözəl bir dənə alıqışlar. Allah var eləsin. Möhtərəm İmam Hüseyin Əzədarları, xanım Zeynəb Əzədarları, biz də öz növbəmizdə bütün Gürcistan Əhl-Beyt sevərləri adından Kövsər qrupuna və həmçinin Cəfəri Möminin qrupuna təşəkkür edirik. Eyni zamanda Gürcistan Müsəlmanları İdarəsi və Al-Ulubeyt idarəsinə təşəkkür edirik, bizə müəyyən işlərdə çox yardımcı oldular. Həmçin bugün İmam Zeynalabuddin Aleyhisselamın şəhadət günüydü. İmamın ürəyinin şad olmasına hədiyə olaraq bir salavat buyurun. Əzana az bir vaxt qalıbdı, mən müxtəsər olaraq İmam Mehdi Aleyhisselamın duasıyla məclisimizə, tədbirimizə son vermək istəyərdim inşallah. Bismillahirrahmanirrahim. Allahümme kulli aleykel hüccet ibnil Hasan salavatuka عليه وعلى آبائه في هذه الساعة وفي كل الساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك تمام وتمتعه فيها طويلا اللهم صل على محمد وآل محمد وأجل فرجه.